Canımın sevgili mehbubi benim, vatanımdır, vatanımdır, vatanım. Orada, lap uzaklarda, garip bir sesin yankısını eşidirdi bu adam. Düz 30 ildir ki susmurdu, sönmürdü bu yangı. Vatan bağlayan elvandır, yok üstünde harbülbül. Bu sesin harayına yetişmek istiyordu. İçinde büyüttüğü arzunun vüsalına kavuşmak istiyordu. Həsrət bağrının başında düğünlenip, demir yumruğa dönmüştü. Anasının bətnində tərk etdiyi ata yurdun havasını bircə onda udmuşdu. O yerlərin qoxusunu içinə elə çəkmişdi ki, bu dünyaya gələndən onunla nəfəs alıb yaşayırdı. Layla balam, alayla, elim, günüm, alayla, yaman qeylüqaldayam, səsimə yet, harayla. Otuz ilin arxasından beyninə, ruhuna qazınmış min illiklərin səsi, sədası, torpaq ərənlərin, Asiya bozqırlarına, qıpçaq çöllərinə kök salmış ataların nərəsini eşidirdi. Min illərdir yol gəlirdi bu səs. Dünyanın yaranışından neçə milyon il keçib bəlli deyil. Amma daim dünyanın torpaqları uğrunda savaşlar gedib. Məhz torpaq uğrunda savaş gedib. Nədən? Çünki torpaq həyat verəndir, həyat vericidir. Torpaq doğuzdurandır. Yaşadandı, yedirdendi, qidalandırandı, qoruyandı və nəticədə sonra yenə öz qoyuna alandı. Bəlkə də biz ona görə torpağa həm də vətən kimi baxırıq. Və əgər o vətən yoxsa sənin həyatın mənası yoxdur və hesab o yerə gələndə sən o vətən üçün yaşamağı bacardığın kimi o vətən üçün ölməyi də bacarmalısın. Torpaqda boyatan, böyüyən, əks səda verən bu səsin çağırışına harayına tələsirdi. Gün bu gündür. Nəfəsini içinə çəkib, ana bətnində qoxladığı o havanı ciyərlərinə doldurmaq. Nə böyük gündü bugün, nə böyük səadət. Ölümlə savaşa, şərlə döyüşə gedirdi. O ətrin qoxusunun ardınca gedirdi. Tapacaqdı onu, mütləq tapacaqdı. Yetdi şərtin qarşısına mən bir şərt qoyuram. Erməni silahlı qüvvələri bütün işğal edilmiş torpaqlardan çıxarılmalıdır. Bağlı qapılar açılırdı. Sübh şəfəqi gecənin qaranlıq gözünü oyanda səfər yolu görünürdü. Bu yol Qarabağa, qara cəllatlar əlində dustaq olan torpağımıza uzanırdı. Köksündə çırpınan ürəyi quş kimi qəfəsdən uçmaqdaydı. Üzündə sevinç, fərəh təbəssümü açan qəhrəmanı yola salırdı ana. Gedirəm ana, hədiyyəm xarı bülbül olacaq.
Düşmənlər işitsin, bilsinlər bunu. Məğlub edə bilməz Türkün oğlunu. Düşmənlər işitsin, bilsinlər bunu. Məğlub edə bilməz Türkün oğlunu. Geriyə qayıtmaz batsa da qana. Yola sal döyüşə gedirəm ana. Geriyə qayıtmaz batsa da qana. Yola sal döyüşə gedirəm ana. İlk gün sentyabrın 27-si biz Bakıdan bütün hərbi hissə bir yerdə hamımız maşınlara minib Füzuli istiqamətində yola düşdük. Konkret desəm, Horadiz qəsəbəsi istiqamətində biz ilk ora çatdıq. Orada artıq biz başladıq. Bizə silah sursat verildi. Biz silahımızı doldurmağa, sursatımızı götürməyə başladıq. Ondan sonra biz Füzulinin Alxanlı, aşağı Seyid Əhmədli kəndlərində o istiqamətlərdə döyüşə başladıq. Həmişə arzusunda olmuşuq ki, o torpaqlara bir gün qismət olsun, biz azad eləyək. Biz də o torpaqlara qədəm qoyaq. Addımlarımızı ataq. Və qismət belə oldu ki, biz o torpaqların azad olunması uğrunda döyüşlərin birbaşa iştirakçısı olduq. Təyin olunmuş vaxtda Cənab Prezidentin, Cənab Ali Başkomandanın göstərişi ilə əks əməliyyat əmri verildi düşmən üzərinə. Və 27 sentyabrda tarixində Qarabağımızı azad eləmək üçün əks hücum əməliyyatlarına başladıq. Ya Qarabağ, ya ölüm, başqa yolu yox. Artıq. 27 sentyabr. Döyüş əməliyyatlarının başladığı gün. Hər kəsin cəbhədən uğurlu xəbərlər gözlədiyi o anlar unudulmazdı. Və ilk günün uğurlu əks sədası. Füzuli rayonunun Qaraxanbəyli, Qərvənd, Kənd Horadis, Yuxarı Əbdürəhmanlı, Cəbrayılın Böyük Mərcanlı, Nüzgar kəndləri, Ağdərə və Murovdağ istiqamətlərində yüksəkliklər. Tilsim qırılmışdı. Artıq yüksələn xətt üzrə irəliyə idi yol. Cənab Ali Başkomandan, biz söz veririk ki, bütün işğal olunmuş torpaqlarımızda üç rəngli bayrağımız dalğalanacaq. Bu işdən son savaşdan, oddan, sudan, dağdan, daşdan, qanlan keçir, canlan keçir qələbəyə gedən yollar. Cəngi Misri havasından, anaların duasından, hər ocaqdan, közdən keçir qələbəyə. Füzuli rayonunda aşağı Seyid Əhmədli kəndində olan erməni mövqeyinə bizə hücum əmri verilmişdi. Relyef elə idi ki, biz aşağıdaydıq, düşmən bizdən yüksəklikdə idi, bizdən yuxarıdaydı. Və biz aşağıdan yuxarıya doğru hərəkət elədiksə, düşmən bizi rahat şəkildə görə bilirdi. Düşmən orada güclü mühəndis istehkam qurğuları var idi, səngərləri var idi, postları var idi. Biz isə açıq ərazidən minalardan təmizlənmiş cığırlar vasitəsilə ora hücuma keçməyə çalışırdıq. Ona görə də bizim üçün ən yadda qalan, ən çətin və ən çox itki verdiyimiz istiqamət ora oldu. Araz, səndən kim keçdi? Kim qərq oldu, kim keçdi? Fələk, gəl hesab elə, hansı günün xoş keçdi? Ayrılıq, həsrət çayı Arazı, ortaçaq səyyahları möcüzəli çay adlandırırlar. 13-cü əsrin məşhur coğrafiyaşünası Yaqut Əlhəməvi, Aranda Araz boyunca 1000 şəhər var deyə, hər iki sahili lap qədimdən yaşayış məskən olan bir yerdən bəhs eləyir. Zaman zaman Allahın bizə verdiyi bu bol nemətli torpaqların uğrunda savaş vermək, öldürmək, ölmək olub taleyimizdə. Bu da təbiidir.
Ama bizim fərqimiz ondan ibarət olub ki, biz dünyanın harasına gedmişik, mədəniyyət aparmışıq, mədəniyyət yaratmışıq, qurmuşuq, yaşatmışıq, yaratmışıq. Amma çox təəssüflər olsun ki, bizə qarşı olanlar həmişə belə əxlaqlı davranmayıblar, uçurdublar, dağıdıblar, söküblər, yox eləyiblər və Azərbaycan xalqının son 44 günlük savaşında hər şeyə rəğmən Azərbaycan xalqı onu göstərdi ki, o yaradılmışları yaradana görə sevir. Bəşərə xüsusi bir sevgisi var. Böyük savaş mədəniyyəti var. Və ona aid olan uğrunda hər an ölməyə hazırdır. Araz'ın riskilləri çoxdur. Dərdini deyən, sözə bənd edənlərin qəmxarı da Araz. Xudafərindən gözü yaşlı keçənlərin şahidi də Araz. Cəbrayla ayaq qoyduğu gün o sirli-seyrli möcüzənin, illərdir içimizdə böyüyən qələbə arzusunun şirinliyini Xudafərinə baxdıqca duyurdu qəhrəman oğullarımız. Biz olanda Şuşada demək olar hər gün duman olurdu. Meşənin mənzərəsini görürdük, hər tərəfi yaşıllıq, qayanın üstündəki o şəhəri gördük, Şuşa qalasını gördük, Şuşada orada həbsxana var, o gördük, kilsəni gördük, Gövhərağa məscidini gördük. Yəni, bizə elə şəkillərdə gördüyümə görə, əvvəl video materialda gördüyümə görə mən artıq onları tanımağa başladım. Tanıyırdım və bu cür tarixi bir şəhərin düşmən ərzində 30 il qalbimizdə dağıdıldığının şahidi olduq. Alın yazısı deyilən bir şey var. Bu da elə oldu ki, bizim qismətimizə, alın yazımıza yazıldı bir növ. Mən özüm 44 günü Vətən müharibəsinin birbaşa iştirakçısı oldum. Bununla əlavə, mənim kiçik əmim də 1-ci Qarabağ müharibəsi veteranıdır. Mən ondan çox eşidirdim, onun söhbətlərinə çox qulaq asırdım. Və o danışdıqca, mən onlara qulaq asdıqca, istər-istəməz insanın daxilində o intiqam hissi alovlanırdı ki, İnşallah ki, biz o torpaqlara qayıdaq. Və şükür bu günümüzə ki, biz o torpaqları azad elədik və alınaçıq şəkildə öz evimizə geri qayıtdıq. Əzizim tax tumasa, qar yağıb dağ tumasa, vətən yadıma düşsə, dolan gəl dağ tumasa. Bu da bir hikmət idi. Bu da bir möcüzə idi ki, sentyabrın 27-sində başlanan döyüşlərin 7-ci günündə Diri Dağın, Hacı Qaramanın, müqəddəs ruhların ziyarətgahı Cəbrailə bayrağımız sancılırdı. 7-nin rəmzində gizlənən möcüzələrdən birini də Azərbaycan əskəri öz şanlı zəfər dastanı ilə Cəbraildə bəyan edirdi. Cəbrailin azad olunduğu günlə tilsimə düşüb, qıfıla bənd olmuş Qarabağın düyünləri açılırdı. Hər şey canlıdır bu küllü kainatda. Ona görə də biz millət olaraq bunu anladığımıza görə biz həmişə diqqətlə yanaşmışıq. Ağaca da, daşa da, çaya da, suya da. Amma bizim düşmənlərimiz orada suya da, torpağa da, ağaca da, daşa da düşməncəsinə yanaşıblar və hər şeyi məhv ediblər. Bu savaşın içərisində və onu da söyləyim ki, müharibə savaş hər bir millətin möhkəmliyinin həm də yoxlanışıdır. Burada hər şey görünür. Burada əyri, düz, qorxaq, iyid, ağ, qara, hər şey burada yoxlanılır. Və düşünürəm ki, bu sınaqdan Azərbaycan xalqı üzü ağ çıxdı və onun bağrından qopan milli ordusunun, əskərinin, zabitinin hesabına, əskərin, zabitin başında duran Ali Baş komandanın sayəsində. Hələ yaralıydı. Sinəsində çalın çarpaz dağların yeri çapıq-çapıqdı. Amma sevinirdi dağlar. Üstündən lay-lay keçən bulutlar dağlara göz aydınlığı verirdi. Gözün aydın dağ tumaz. Gözün aydın diri dağ. Oğlun qızın gəlib, yad əllərdən alınmış təzə gününə qurban. Tariximizin qılınc və qələm fatihi
Şah İsmail Xətai zəfərə gedən hər yolu mübah saymış, yeri gəldiyində sözün silahdan daha kəsərli olduğunu nəzərə çatdıran bir şeirində söyləmişdi. Söz vardır, kəstirər başı. Söz vardır, kəsər savaşı. Söz vardır, ağulu aşı. Bal ilən edər yağ bir söz. 44 günlük müharibə ərzində səngərdə, ağır döyüşlərdə qələbə əzmi ilə irəliyən ordumuzla bərabər, informasiya cəfəsində, diplomatik savaşda sədləri yaran Ali Baş Komandanımız da var. Zəfərə gedən yolda önümüzü kəsənlərlə vuruşan dövlət başçımızın siyasi iradə və qətiyyəti böyük sələfləri Şah İsmail Xətainin, Nadir Şahın diplomatik münasibətlərinin uğurlu davamı və tarixi təkrarı deyildir. Dmitri Sonsov bizlə sentyabrın 21-də təlimə cəlb olunan heyətin arasındaydı. Mən ilk dəfə onu orada tanıdım. Hündürboy, sarışın, göygöz yaraşıqlı olan idi. Baxmayaraq ki, o milliyyətcə rus idi. Dmitri də öz vətən Azərbaycan uğrunda, onun ərazi bütövlüyü uğrunda şəhid oldu. Allah ona rəhmət eləsin. Mənim yadımda da onunla olan xatirəlimlərimlə bağlı biz Səngərdə Füzuli istiqamətində olanda qonşu səngərlərdə biz mövqelənmişdik. Aramızda demək olar bir metr məsafə var idi və oradan o mənim xatirəmdədir. Bir-birimizdən yeməklərimizi bölüşürdük, su verirdik bir-birimizə. Oktyabr ayının 20-22 ərəfəsində Dmitri Füzuli şəhərində düşmən minamyotunun hücumdan məruz qaldı və orada şəhid oldu. Çavuş Sayıq Toğrul bizim hərbi hissənin, bizim taborunun, biz xidmət elədiyimiz, döyüşdüyümüz taborunun tət tağımının çavuşlarından idi. Çox igid, məğrur çavuşlarımızdan biri idi. Füzuli rayonunun Axanlı Seyid Əhmədli kəndləri istiqamətində düşmənlə vuruşarkən qəhrəmancasına şəhid oldu. Onlar iki dost idilər. Çavuş Sayıq və Çavuş Zeynallı. Çox təəssüf ki, o tağımda tank əleyhinə idarə olunan raketi idarə edə bilən ən yaxşı iki çavuş onlar idi. Çox təəssüf ki, düşmən gülləsinə duş gəldilər və onlar müharibənin ilk günlərindən şəhid oldular. Bu mənim vəzifəm sözü kürsüdə, bu sənin vəzifən gözü üfüqdə, bu mənim vəzifəm əli qələmdə, bu sənin vəzifən əli tətikdə. Sənə inanıram qaraşın oğlan, sənə inanıram vətən əsgəri. Bu savaşda çox bir unudulmuş bir söz ortalığa çıxdı. Xarı bülbül. Və bəlkə də indiyə qədər çoxlarının yalnız musiqi, mədəniyyət mərkəzi kimi anlaşılan Şuşanın tamamı ilə başqa bir anlamda ortalığa çıxması meydana gəldi. Şuşa artıq bizim üçün müqəddəs şəhərdir. Mənim yanaşmamla danışsaz, mənim Kərbəlam, mənim Xocalımdır. Əgər kimsə təvaf eləmək istəyirsə, şəhid başına, müqəddəs bir ocağın başına dolanmaq istəyirsə, Şəhidlər xiyabanında bizim abidəmiz. Dolansınlar başına və xatırlasınlar bu millətin uğrunda şəhid olmuş oğullarımızı, qızlarımızı. Şuşa bizim üçün Mədinə şəhərinə qədər müqəddəsdirsə, bugün artıq Şuşa da Azərbaycanlılar üçün o şəkildə müqəddəs bir məkana çevrilib. Çünki o yerlərin özünə məxsus bir ruhu var, özünə məxsus bir quruluşu var, özünə məxsus bir aurası var. Və biz bu günləri Xarı bülbülümüz Şuşaya aid edirik. Şuşanın sirri, Şuşanın övladı, Şuşanın gözəlliyi və özəlliyi hesab edirik.
Bilirsiniz, Xarı Bülbül'le bağlı çok əhvalatlar falanlar var. Ama ben size bir şey deyim, Xarı Bülbül'ün ta ki bizim şiirimize, edebiyatımıza gelişiyle bağlı. İbrahim Xəlil xanın, Qızı Ağabeyim ağanın İran şahına ərə getməsi, vətən həsrəti çəkməsi, və orada Şuşadakı vətən bağının Tehrana köçürülməsi və orada bütün hər şeyin bitdiyi Xarı Bülbülün bitməməyindən nalə olaraq sözlərini dilə gətirən Ağabeyim ağanın ki, vətən bağı Ad-Əlvandır, yox içində Xarı Bülbül. Nədən hər yerin əlvandır, köksün altı sarı bülbül. Zəfər tariximizin şanlı səhifələrinin yazıldığı o 44 gündə Cəbrayılda, Hadrutda, Füzuli, Zəngilan, Qubadlıda dağlanan bayrağımıza asmağa tələsdiyimiz müqəddəs bir ünvan vardı. Qarabağın tacı Şuşamızda dalğalanmalıydı vətən bayrağı. 30 ildə gözü yollara dikili Şuşamızın intizarının sonlanacağı günlər yaxınlaşırdı. Daha gözləri nəm çəkməyəcəkdi Xarı Bülbülün. Atıldı dağlardan zəfər topları. Yürüdü ilər əskər Bismillah. O xan sarayında çiçəkli bir qız bəkliyor bizləri zəfər Bismillah. İllərdə vətəndən yazdıq. Nə yazdıq? Qarabağsız dərd niskil oldu bizə. Amma ürəklərdə ümid işığı heç vaxt sönmədi. O işığı sönməyə qoymayan müqəddəs ruhlar idi. Ulu əcdadımızın sümüklərinin qarışdığı vətən torpağının cazibəsi idi. O ruhların nəfəsi ilə böyüdü oğullar. Məngələn atada, diri dağda, pirocaqda yatan o müqəddəs ruhlardan Ərgünəş göz oldu. Qorudu onları. Ta ki biz qaydanacaq. Azərbaycanda nə qədər dağlar var, dağların adına çoxdur. Baba dağı deyirlər. Çox yerinə. Niyə baba dağı? Bəlkə onlar hündür olduqlarına görə, böyük olduqlarına görə və bizdən Allaha daha yaxın olduqlarına görə. Çünki dağlar bizdən Allaha daha yaxındılar. Ona görə onların aldığı enerji, yuxarıdan aldıqları enerji daha böyüdü, çoxdu və biz qəribə bir şeydir. Deyirlər, əgər dincəlmək istəyirsənsə dağın ətəyinə get, güc almaq istəyirsənsə kürəyi dağa söykə, filənkəs elə bil dağa söykənib. Bu sözlər sadəcə elə-belə söz xatirinə deyilən məsələlər deyil. Rüstəm Behruddinin bir şeiri var. Göydən bir işıq indi, o işıq mənəm indi. Dünya aləm düşməndi, işıq bildirmə məni. Bilirsiniz, Oğuzun doğuluşu, göydən işıq suya toxunur, su hamilə olur, ondan Oğuz doğulur və ləpələr onu bura-bura aparırlar ağacın yanına və ağacın yanından bir bozqurt peyda olur və Oğuzu götürür, aparır, böyüdür, tərbiyə eləyir və soyumuzun, kökümüzün bağlı olduğu Oğuz Xaqan əfsanəsi meydana çıxır. Əfsanəyə görə Xarı Bülbül qədim türklərin, Oğuz ərənlərinin özləri ilə gəzdirdikləri quş olub. Belə rəvayət olunur ki, Oğuz xanın alpaqutlarından biri ağır yaralanmışdı. Son nəfəsini verməkdə olan cəsur igid, ümidini sinəsində gəzdirdiyi bülbülə bağlamışdı. Qanlı köynəyindən cırıb, nakam naməsini sevgilisi Aybükə xanıma göndərməkdən qeyri-əlacı yoxdur. O gün şəhid olan o qəhrəman igidin son xəbərini obasına, sevdiciyinə, qəmdən, kədərdən xar olmuş bülbül çatdırdı. Və o vaxtdan Xarı Bülbülün nakam hekayəsi dillərə düşdü. Zamanı gələndə yenə Xarı Bülbül ümidimiz, haqlı mübarizəmizin rəmzi kimi meydana çıxdı. 44 günlük vətən müharibəsi başa çatanda hər birimizin yaxasına qondu Xarı Bülbül. Zəfər dastanımızın Xarı Bülbül hekayəsi
belə yazıldı.